Hansı sıra üzere energetik yarım seviyelerin enerjisi grafikteki kimi artır? Baxaq. Enerjisi artır deyirsə onda bu necə gedirdi? 3S, 3P, 3D yox. 3S, 3P, 4S, 3D, 4P, 5S, 4D. Bəli, cavablar C variantı. 37-də hər birində az sayda atom olan NO və SO3. Demək ki, nədir? Atomların sayı bərabərdir. Faktiki NO-da 2 atom var, SO3-də 4 atom var. Bu deyir ki, elə bərabər olsun. Deməli, mən NO-nu 2 həcm götürməliyəm, SO3-ü 1 həcm. Deyirəm, bu hansı mol nisbətini götürsəm, bərabər olar. Elə bu nisbətdə, B variantı. 38. X, A və Y, B elementlərinin sıra nömrələrinin cəmi 27, fərqi isə 11-ə bərabərdir. Həll etməyə yer tapaq. Buradan yazıram. 38-in həlli gəldi. Hara bura? Deməli, X, A və Y, B-dir. A ilə B-nin cəmi 27-dir. A ilə B-nin fərqi isə 11-dir. Buradan tərəf-tərəfə toplayaq. Toplasaq nə olar? 2A bərabərdir 38-ə. A da bərabərmiş nəyə? 19-a. A nəyi göstərdi bizə? X-in proton sayını. Y-in proton sayı nə olar? Bunların hər hansı birini yerinə qoysaq çıxar. Məsələn, 19-dan nə çıxsa 11 olar. 8 düzdür. Deməli, B neçəymiş? 8 imiş. Yazaq. Bu iki elementin əmələ gətirəcəyi birləşmənin formunu müəyyən edin. X-in sıra nömrəsi 19-dur. Demək ki, bu X harda yerləşir? X olacaqdı nə? Buradan yazıram. 19-dur. Bu olur 2, 8, 2, 8. 8, 18, bir de 1. 4S1 de bitir. X 4S1 ile bitir. Y de 8. Y 8'dir. 2, 6 şeklindedir. Demek ki neymiş? 6. grup elementiymiş. 6. grup elementidirse metalın yanında en aşağı varyantını gösterer. Yani 2 varyantını gösterer. Metal neçe varyantlıdır? 1 varyantlıdır. Onda formumuz ne olar? X ile Y'i yanaşı yazıramsa X 1 variantlidir ama Y 2 variantlidir. Formulum olarak X 2 Y çarpaz şekilde düşendir. O da olabilir D variantı. 39'da demir ve demir iki oksit karışığının 9 gramını tam redüksiyon ettik de 7,4 gram demir alınmıştır. Aha. Deməli yazıram aşağıdan. Rengimiz değişir. Ne oldu bunlar? Dəmir var və dəmir oksidi var. Qarışıq ümumilikdə 9 gramdır. Tam redüksiya etdikdə 7,4 gram dəmir qalır. Demək ki, bu dəmir oksidi var imiş da, düzdür. Bunu redüksiya ediblər. Hər hansı məsələn nə ilə isə karbonla yazıram. Alınır dəmir, üstə gələr SO. Bu nə deməkdir? Bu deməkdir ki, yanındakı oksigeni itirdi. Gedən oksigen qədər bərk maddənin kütləsi azaldı. Bayaqdan 9 gram idi, düzdür. İndi 7,4 qaldı. Nə qədər itirmiş olduq? 1,6 gram. Bu deməli nə deməkdir? Bu deməkdir ki, normalda dəmir oksidin tərkibində bir oksigen atomu var. Yəni 16 gram. Dəmir oksidi neçə və yaxud da heç nə deyil onun. Bizə nə deyir başa? İlk başta dəmirin kütləpanı yox tapaq. Deməli, dəmir oksidi neçədir bunun emeri? 56, üstə gələ 16, 60, 72. Deməli, 72 gram dəmir oksidi olanda onun içərisindən 16 gram oksigen çıxır. Amma burada 7,2 gram imiş ki, oradan 1,6 gram oksigen itirmiş oluruq. Y-də 7,2 imiş. 7,2 nədir? Dəmirin oksidi. Bizdən sərbəst dəmirin kütləsini istəyir. Bayaqdan 9 gram idi ümumi, düzdürmü? 9-dan 7,2-sini çıxarıq. Qalar 1,8 gram. Nədir bu 1,8 gram? Sərbəst dəmir. Sonra deyir ki, dəmirin kütlə payını tap. Dəmir 1,8-dir. Ümumi kütlə neçədir? 9. Qururam 100-ə. 1 sıfır verdim bura. 9 burada, 2 burada. Cavab eləyər 20%. Adi kütlə payının tapılması qanunuyla. 20% də Y variantında. 40-cı da az atomunda tək elektron sayı ümumi orbital sayının neçə faizini təşkil edir? Gəlin yazaq. Tək elektron sayı ümumi orbital sayının neçə faizini təşkil edir? Neyse, hesabım çatmadı. Azot atomunda deyir. Azot atomu 7-dir. 2, 5.
Bundan da bitti. Demek 2 5'li. Bunun bütün orbitallarında elektron var. Birincide bir orbital var, hamsinde elektron var. İkincide dört orbital var, hamsinde elektron var. Demek ki ümumilikte ne kadar orbital tutulmuş vəziyyətdədir? 5'i. Ümumi orbital sayı. 2 de ikinci təbəqədir. Orada da S ve P olur. D yoxdur ki, boş olsa belə sayaq. Ama eğer değinemirsəydi, yani orada üçüncü təbəqədən söhbət geçsəydi, D'de elektron olmasa belə, D'nin orbital sayını götürür. Çünkü bizde ümumi orbital sayı deyir. Elektron olan orbital sayı demir. Bir de tek elektron sayı. Azotda 5 dənədirsə, demek bunun sonu necə bitir? 2S2, 2P3 şeklinde. Tek olanlar hansılardır? P'dekiler, yani P'de olan 3 ədəd. Tək elektron sayının ümumi elektron sayına faizini tap deyir. 3'ü bölürük 5'e vururuq 100'e. Bu deyir 60%. Cevab oldu D variantı. Oldu. Uğurlar herkese. Sağ olun.